sabah bizim pazarda böyük tədbirimiz var. Biz hamımız keyif keçirib o tədbirdə iştirak eləməliyik. Hamımız bir yerdə. Bəli, Şaxta babanı gətirəcəm o pazara. Hamımız onu diriyib divara soruşacağıq. Şaxta baba, hardaydın sən? Nə arırdın, nə edirdin? Biz bir yerdə bunu soruşmalıyıq. Açıq ol. Qırıldamayın orada. Fəli. Hamımız bir yerdə. Ay, Şaxta Fəli. Baba Şaxtacan. Qurum qurum. Fəli. Haradasınız bu vaxtacan? Qurum qurum. Fəli. Ədiyəndə mani olma, görsən məşq keçirəm. Qulaq as. Gözdə dərs tutarır iki rəqiyə. Hamımız bir yerdə. Şaxta baba Şaxtacan. Qurum qurum qurum. Haradasan bu vaxtacan? Qurum qurum qurum. Çox. Üç dəqiqəlik fasilədir, tənəfüsdür. Dağılışın. Ay, Səfi. Dağılışın. Dayanda bir dəqiqə. Buyur. Hə. Bu hinduşkalar sənkilərdir. Hə, balaların toyunda görə, qılma. Səndən yaxşı olmasın. Nədir o? Bu hinduşkalarla mən çox yaxınam. Dərdləşirik, söhbət eləyirik. Bunların bütün məsələləridir, problemidir. Yenə deyirəm, səndən yaxşı olmasın. Hamısını mən həll eləyirəm. Bildim, bu, ağsaqqallı hinduşkalardır. Mən baxıram, hə? Dillərim mən bilmirəm. Biləcəm. Gözlə bir dəqiqə. Dalaşmayın orada. Bir dəqiqə gözlə. İncitmə, incitmə. Gör nə deyirəm. Mən bu saatlıqda bir də özümə klinik açmışdım. Mərkəzi uzman qılman hospitalı. Kimi müalicə eləyirəm, nəyə deyirlər ki, eşşək, heyvan müalicə eləmişsən. Bildin nətə? İğnə vururam, deyirlər, eşşək kimi vursan. Qərara gəldim ki, elə kətdə baytar kimi işləyəm. Nə qəram day. İndi gəlmişəm bu sən hündüşqalarımı check-up müayinə eləyəm. Check-up elə. Eşdirsən? Nədir o? O var ha, onun böyrəyində daş var, ona bax. İndi. O busun da dişi ağrıyır, ona bax. İndi biləcəm. Dişi ağrıyan kimdir? Bunun hamısı dişi ağrıyır, gəl baxım. Şöşü sifət, dağılış oradan ha. Nətər, nətər? Şöşü sifətdə o özün şöşü yoxşadır. Ona görə. Darıxma, mən şöşüyə deyərəm. Hündüşqalar. Siz bu navigat, mənə çoxlu pullar gətirəcəksiniz. Səbləşmə, səbləşmə. Salam, salam, salam. Hündüşka neçədir? 20 manat, 20 manat. Hə, nə oldu, pisdir, 20 manat. Deyirəm ki, qardaş, sən gəl bu şeyə qarışma. Qoy alverçi ilə alverçi söhbət edəsin. Şuş, mən alverçisiz adam sənin üçün. Mən biznesmen adamam, başa düşürsən. Mənim bugünkü gündə dəqiqəm 99 evrodur. Mən oturub qəfi quruş söhbət eləyənlə bundan. Keçən dəfə 97 evrodur. Elə qalxır da günü gündən qalxır. Mənim Targov belə 4 dənə obyektim var. Gör nə deyirəm. İşdir birdən axsaqqal soruşsa, nəsə qiymət sat məsələsinə razılığa gələ bilməsəz, deyilən ki, mən Bakıdan 5 manatdan vururam. Alırsan yoxsa yox. Məndən də 5 bit alırsan. Hoş gəldin axsaqqal. Ay Şəminə, yaxşı siz gəldiniz. Həmişə siz gələsiniz. Bu navigat qabağı axsaqqaldan, hinduşkalardan zətdən alın. Xeyir görüm sizdən. Baxım görüm bu. Ay, bu nədir axsaqqal? Bu quş qripinə yoluxmuş hinduşkaları necə verirsən? Elə siz demə, eşidərlər. Quş qripi zadı nədir? Mən bunlara iynə vururam. Vaxtı-vaxtında dərmanlarımı verirəm. Yeməklərin zadın. Heç rəhmətli atama elə baxmırdım necə bu hinduşkalara. Axsaqqal, bayaqdan hinduşka, hinduşka deyirsən. Bilirəm də bu zarafatçıldır biraz. Sən madə görün bu bildirçinləri bizə necə verəsən? Bildirsin nədən şaşır? Görmürsən hinduşkadır. Bildirsin görmürsən sən heç. Kilo yarım bildirsin olur. O toyda zətdə əzib başqabla işlətdənə verirlər. Bildirsin adı. İstəyirsən 20 manat. Əkşi, onu restoranda verirlər. O bu bildirçinin balasıdır. Əkşi, bu da bildirçinin anasıdır da. Anası? Axsaqqal, çox uzatma. Sən elə təsəvvür elə ki, bu elə bax hinduşkadır, düzdür? Hinduşka qiymətinə sat bunu, amma denən ki bildirçindir. Səndən nə gedir? Bildirçindir, problem yoxdur. Bu bildirçindir. Adamı belə yola gətirərlər, axsaqqal. İndi sən də görün bu bildirçini bizə necədən verəsən? Bu bildirçini sizə verəcəm 20 manata. Nə? Axsaqqal adam sənə insafın olsun, 20 manata bildirçin olar. Getdi yəkən. Ara gəlsək, girmə, xaş edəm. Bu bildirçin də raxı. Bu hinduşkadır, hinduşka. Demədin indi bu dəqiqə ki, bu bildirçindir. Bilirəm, indi razılaşdım da sizlə ki, bura bildirçin deyək. O demə deyək ki, bildirçin. Adamın bir sıfat olar, iki yox. Xaş edəm. Axsaqqal, ağzınla dedin ki, bu bildirçindir. Dedim, demədin. Dedim, dedim. 20 manata bildirçin olar. Neçə olur, neçə olmalıdır, neçə olmalıdır. Bildirçin olur, 2 manat, 3 manat. Bu hinduşka daxı, hinduşkadır, görmürsünüz hinduşkadır. Bu nətər adamdır, demədin. Təsiz qatlar hinduşka sansan, nəsən sən, demədin, bildirçindir, dedim. Şuna. Hinduşka, nəfəs al. Ürəkdən, ürəkdən nəfəs al, qorxma, burdadır. Bıraq, nəfəs al. Bıraq. Bıraxdı. Bıraxdı. Hə, bıraxdı, bıraxdı. Qulaq as, fəlakət. Yaxşıdırlar. Maşallah, maşallah, bunlar qoz kimidir, qoz kimi. Olacaq da qoz kimi. Qaqa, qaqa. Hər gün onlara qoz yedizdirir. Özü yemir, ona yedizdirir. Qulaq as, qulaq as, fəli. İndi mən bunları tutub bir-bir yoxlayan mərəm. Vaxtım yoxdur. Bildin nə tək? Gəl bunların birini kəsək. Tavada pişirək yey. Bilək də xəstə niyə xəstə görür də? Eşli sən qılma. Belə, belə. Şey, belərdim, heç ha qurbandır. Bu qostu axsaqqalın da hinduşkalar. Yəsi mən deyirlər. Yoxsa nə var ki, ma nə var ki, deyərəm ki, götür apar, it aparanın olsun. Amma nə var ki, deyərəm. Qulaq as. Sakit, böyülər danışır, sakit. Yətər.
Sakit. Sen de yok. Ben bu aksakalı hayalle tapa bilirim. Aksakalı bilmirəm. Kulak aç. Bu kül olsun. Ben bu iPhone X almışam təzə ya. Onun başına. Bilmirəm harasını kutlamışamsa. Kime yığmıram? Sesim kız kimi gelir. Doğrudan gelir. Sen canı tut. Aksakal da mənə elə təkliflər elədi ki, az qalmışdı ayağım sürüşə. Ver sən telefonla yığım da. Mənim telefonum yoxdur qurban olsa. Telefonum yoxdur mənim. Yeter yoxdur. Var neydi axı? Ey, yoxdur. Bir sən ya. Qılma. Mən bu telefonuma bu Rüfət Axundovun Bağdagül mahnısını koymuştum. Bəli. Sən öl, onun da səsini eşidən kimi əsəbləşirəm də, başım səsini götürür. Ona görə telefonu işlətmirəm də, qoyun kəmiyə qədər şey görür. Və sən aqsaqqal lazım olanda hündüşkalarına baxırsan, nətər tapırsan o? Biz bax, təzə avropalaşmışıq, sən harada qalırsan? İndi, deməli, qalxıram dağın təpəsinə, bir dənə tonqal qalıyıram. Onda aqsaqqal bilir ki, hinduşkalar sağ salamatda heç nə olmuyor, başa düşdün? İki tonqal qalıyanda, amma aqsaqqal təmiz bilir ki, hinduşkaların ikisini, üçün saqqal yeyək də, başa düşdün belə olur. Buyur, maba, maba, məyə qulaq at. Üç dənə tonqal olanda nətər olur? Üç dənə tonqal olanda pajarniyə yığırıq ki, a pajarni gəl, hansısa tupoyun biri meşədə kavab pişir. Başa düşdün, meşə yanıq, turun gəlir, bax, belə edin. Avropa texnologiyası da təzədir bu. Yaxşı, yaxşı, yaxşı. Onda mən gedim görüm aqsaqqalı hayla tapıram. Yaxşı, yaxşı. Hələlik, hələlik. Quran onu görüşərik biz, yaxşı. Öpürəm, öpürəm. Yer, yer. Eşdirsən, narahat olma. Səni bu yay Antalya aparacaq. Narahat olma, zaqar, əməlli. Kız! Ayaqdan daşıyırsın, yavaş yavaş. Kız, bu ne sen? Kız, ananızı. İndi de görün, bu ne sence bildirsin oldu? Bu oldu ananızı. Prosta valla Ayşeşi, bu bildirsin deyir axı. Bu hindişkadı, hindişka. Hadi yaxşı da, aqsaqqal sendeki başlayımızı aparırsan bayaqdan. Bu bildirsindir, düzdür, bildirsindir. Özde hele bilmek olmaz, xəstədir, xəstədir. Bunu sonra biləcəyik. Sən en büyük səhvin odur ki, aqsaqqal. Bax, bu bildirsinleri sən kəsmirsən. Sən bunu kəsseydin, mən dəqiq bilərdim ki, bunun neçə kiloyatı var. Baba, 6 kiloluq bildirsinin, 6 kiloluq bildirsinin. 5 kilosu gedəcək bunun tüklərinə zaten. 500 gramı başına gedəcək, ayağına gedəcək. Orada qalacaq 500 gram ət. 500 gram. Çox uzatma, sən mənə də görün bu hinduşka nə qədər edin? Hinduşka, eşitin, hinduşka dedi, hinduşka dedi. Bu dəqiqə şey, hamı eşitdi ki bu hinduşka dedi, hinduşka dedi. Eşitin, hinduşka, hinduşka dedi. Sən bu dəqiqə... Hədə deyəndə! Hinduşka dedi axı. İndi çaşıb deyil, çaşıb deyil. Bu bildirçindir, çöçür, bildirçindir. Bildirçindir, onu mən deyim. Belə eləyək, çox uzatma, yax, çox uzatma. Dedin axı, hinduşka demədin bu dəqiqə. Bildirçinin bugünkü gündə bazar qiyməti 3 manatdır, düzdür? 3 manat. 10 dənə bildirsin eləyir 30 manat. 30 manat, 10 dənə bildirsin. Qısma sabah, qısma sabah, 30 manat. 30 manat. 30 manat aqsaqqal. Halal xoşum. Gör nə deyirəm, şöşür. Mən gedirəm, burada mənim bir-iki dənə biznes görüşlərim var. Sən aqsaqqalın maşınından min, gedin o birisi hinduşkaları da götürün, o məsələlərini həll edin. Gəl, biz almadın, nəsə biz almadın, biz almadın, mən 30 manat. Hinduşkayı daxı, hinduşkalarım. Aqsaqqal, gəl maşını xodda. Hinduşkalarım, valla hinduşkayı düşəmiz.